Soy Production'ın takdimatında. Hər vaxtınız xeyr, oyun deyil sevənlər.
Cemre Hanım, niye bildirsin? Sen ki heyvan sayar, sever, bileğin gelbini heyvanla döynen. Siz onu bugün özbörlüğünüzü gösterdiniz. Evet, Cemre Hanım. Özbörlüğünüzü gösterdiniz. Gelin bir dedi yarışma teşkil edeyim. Ama təəssüf ki, əmi, başka bir yarışımız yoktu. Ben sana inandırdım, niye böyle elədin? Gördünüz necə söhbəti sizin üzerinizde çevirdi? Özü motivasiya verə bilmədi. Evde, özü sizi məğlubiyyət apardı. Evde papa mənə deyirdi ki, narahat olma, əmi gələcək, hər şey eləyəcək. Ben sizə dedim de niyə görə belə oldu? Əlikrəm müəllim yeni gənclərə, gənc istedadlara yol açır. Deyir ki, buyurun, yol sizindir. Səhnə sizindir. Ama yani bu yol çok keşməkeşli yoldu, özünü de görürsən. Yaman ucuzdum, ölmək istəməkəsi var. O zaman gəlin belə eləyək. Cəza raunduna keçməzdən öncə biz sizə hədiyələr təqdim eləyək, keyfiniz açılsın. Olar? Olar. Niye ne oldu hediye onundu, mənə ne verecek? Elbette sizin de hediyeniz var. Ay Elkiram müəllim, ne danışırsınız? Biz buradan hiç kimi el boş yola salmırız. Ve cazadan evvel keçek bizim hediyelerimizi. Bəli. Deməli, Baku Elektronikstan belə bir endirim kartımız var. Çok güzel kartdı. Biz de bu kartları sevirik, qonaqlarımız da sevir. Çünkü Baku Elektroniksa gedib istediğiniz elektronik məhsula indirim elde edə bilərsiniz. Və qonaqlara deyəndə ki, belə bir kart olacaq. Onlar məhz ona görə gəlirlər. Çox sağ olun. Və Bakı Elektroniksə təşəkkür bildiririk. Uduzduğumuz halda bunu bizə verdiyinə görə. Görürsünüz. Təşəkkür bildiririk. Çünki bura oyun deyil. Biz həqiqətən hər şeyə ciddi yanaşırıq. Bizdən inciyib gedən qonağımız hələ olmayıb. Çünki bizdə İdə parfüm var. İyidə parfümdeki partdadır. Her zaman. Həyat. Hə. İstədiyin yerə gedirsən, bu parfümdən iki dənə vurursan, toyların sayı artır və hər şey möhtəşəm. Çox sağ olun, çox təşəkkür edirəm. Dəvətiniz üçün minnətdaram. Bizi izləyən dəyərli insanlara təşəkkür edirəm və Əlikrəm müəllimə təşəkkür edirəm. Var olsun, üzrlü saysın ki, bugün qalib mən oldum. Hədiyələrə görə də sonsuz təşəkkür. Biz hələ sağollaşmırıq. Zooland-ə təşəkkür edirik. Deməli, Yasamalda yerləşən Zooland indi cəza raundunda bizə həqiqətən kömək oldu. Ona görə təşəkkürlər. Daha bir təşəkkürümüz. Evdə istifadə eləmək istəyirsinizsə belə, nə bilim, sıçandan, sıpağadan falan, onlara müraciət edə bilərsiniz. İstifadə eləmək istəyirsiniz. Yəni, mətbəxtdə istifadə eləmək istəyirsinizsə, çox qəşəng sıçanlar var onların. Deməli, növbəti təşəkkürümüz kimi olacaq? Növbəti təşəkkürümüz isə 360 Luxury Partiyadır. Bu gözəl 360 dərəcə videolarına bəli, görə. Bəli. Yəni istədiyiniz platformaya, TikToka, Instagrama və yaxud da Facebooka istəyirsinizsə, onlara müraciət edə bilərsiniz. Hətta özəl günlərinizi daha yadda qalan eləyə bilərsiniz. Toy, nişan, xına yaxtı, ad günü, təqdimat fərq etmir. Qonaq çağıracağınız hər bir yerə 360 Luxury Party-ni dəvət edə bilərsiniz. Bəli, 360 Luxury Party sizə halal oldu. Getdik cəzaya. Cəza raunduna. Cəza raundu gəlir. Deməli, Zəminə, əgər nə vaxtsa arzularında var idisə, Əlikrəm Bayramovu cəzalandırmaq istəyirdinsə, o həmin məqamdır. Gözlərin aydındır. Sənin saniyələrin var. Hazır olanda ona deyə bilərsən, başlasın, biz də saniyələri sayaq. Əlikrəm müəllim, hazırsınız? Hazıram. Nədir onun içində ki, baxdım. Unutmayın ki, bu oyun deyil. Burada hər şey. Burada hər şey real. Yaxşı oyun deyirsən, mən senin oyunu. Aha. 3, 2, 1. Əl gedir ora. Nədir orada və bir dəqiqə ərzində onu saxlamaq lazımdır. Məncə, oradakı hər nədirsə o Əlikrəm müəllimdən qorxur. Valla. Ölərək. Qaçıb gedib. Duyurum, mürəm. Çünki Əlikrəm müəllim deyirsən, əlini içəri salmır. Şişə qabın içinə, zəhmət olmasa. O yazdım orada, necə qorxdusa. Aha, bir dəqiqə ərzində, çıxardaq onu zəhmət olmasa, əlvin üzərinə qoy. Bir dəqiqə ərzində saxla. Ay Allah. Ay Allah. Yaxşısan orada sən. Çox rahat, məncə bu cəza deyildi əslində. Sən orada yaxşısan. Hə, gözlərin açdı, sağdır, sağdır. Yəni, nəzərə almadıq ki, biz Əlikrəm müəllim ona hücum eləyəcək. Baxa hal-hazırda canı ilə əlləşir. Mən ovçadırmam. Mən gətirin, anakondu ilə atın buraya. Tıspağanın deyəsən, boynu sınıb. 4, 3, 2, 1. Bravo. Və salam.
Çox sağ olun. Gələn dəfə inşallah Əlikirəm Bayramovu çağıranda ilan gətirəcəyik, özdə anakonda. Bağışlasın, bağışlasın. Yaxşı indi evindən. Salam. Elə də pis deyildi. Elə pis deyildi, yox. Bu cəza çox asan cəza idi. Və ikinci cəzaya keçirik. 15 dənə jim. Ayğı cəzalarım. Zarafatdır, bu zarafatdır. Əmi, təbrik eləyə bilərəm. Cəzanı da keçdin. Cəzanı da keçdin. Necə keçdim? Möhtəşəm keçdin. Necə keçdi? Biraz qorxdum. Biraz qorxdu. Mən əhətdən... Məncə biraz yox, o çox qorxdu, amma... Mən də qorxardım, nə yalan deyim. Biraz qorxdum, qorxdum. Bilsin, niyə? Hələ bir malakonda, malakonda... Eyb yox, gətirərik. Gələn dəfə nəzərə alarıq. Narahat olmayın, təşkil eləyərik sizin üçün onu. Rəqib bu olacaqsa, mən oynarım. Nə oyuna gəlirəm, bu oyunda dün. Unudulmaz anlar yaşadarıq. Gözəl. Mən hər ikinizə təşəkkür eləmək istəyirəm. Çox sağ olun ki, gəldiniz. Çox sağ olun ki, iştirak elədiniz. Bizə xoş oldu. Ümid varam ki, sizə də xoş oldu. Və sizə də ümid varam, xoş oldu. Sizə isə... Nəsə, üz gözümüzdən onu hiss eləmirəm. Sizə isə qarşıda, belə deyək də, sənət uğurları, sənət zirvələri arzulayırıq. Təşəkkür edirik ki, gəldiniz, bizimlə bu qədər səmimi oldunuz, bu qədər cana yaxın oldunuz, bizi də əyləndirdiniz, özünüz də əyləndiniz, ümid edirik. Tamaşaçılara da mən çox ümid edirəm ki, maraqlı oldu. Ona görə də... Çox sağ olun, əvvəlki tamaşaçı. Biz gələn həftə görüşürük, gələn həftə mübarizəmizi davam edirik. İnşallah. Və sonda Əlikirəm Bayramovun möhtəşəm